Balakən rayonu Qullar kəndi inzibati ərazisində ölümdən nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Tülükən sakin 35 yaşlı Aruz Dinavasovun sürdüyü avtomobil idarə etmədən çıxaraq yolun kənarındakı ağaca çırpılıb. Nəticədə avtomobil yanmağa başlayıb. Avtomobilin söndürülməsi üçün əraziyə yanğın söndürənlər cəlb edilib. Sürücünün yanmış meyti yanğın söndürənlər tərəfindən aşkar edilərək aidiyyat üzrə təhvil verilib. Yaxınlıqdakı ağac yanğından mühafizə olunub. Faktla bağlı araşdırmalar davam edir. Mən hadisənin üstünə gəldim, çıxdım burada. Gördüm ki, uca avtomobil hərəkətdə idarə etməyi itirib, ağaca çırpılıb. Maşını söndürmək mümkün olmadı. Elə yanaraq maşın sıradan çıxdı, sürücü həyatını dəyişdi.